Dostlar selamlar, hoş gelmişsiniz. Bugün sizinle Şampiyonlar Real Madrid'in etkinliği geldi. Kardeşim de yanımdadır. Ne demek istiyorsun? Like'ları atın. Aboneler 100 abone atın. Şimdi burada bir ne kutusu görürük? Kaka. Kaka'nın kutusu görürük. Dostlar bu ana hesabımda Kaka kutusunu Real Madrid. Bence yaxşı kutudur. Mənə görə. Burada Kaka kutusu Kaka necədir? Məsəl üçün baxın deyək. Kaka 5'in 5'e dayağı. Bunu satsaydılar imza alsın 1 milyonda satardı. Yani o kadar da abartmadı ama indi. Dostlar etkinliğimizin şampiyonlar etkinliği Manchester ve Liverpool ne vaxtdan başlayır? Ona baxaq. Baxın. Ha bir 2 gündən sonra 3 gün. Ha 2 gündən sonra dostlar Manchester ve Liverpool ve bunun bir yaxşı yolu da var. En şanslı günlük Bir gelirsiniz. şey diyeyim. Bu şampiyonlar etkinliği var ha. Dostlar ne olur kardeşim için biraz abone atsanız sevinirik. Baxın. 123 verecek 3 günden sonra. Yok. 119 zarf verecek. Yani bunu 124 yanda 120. Yani neyse. Burada Marcelo olacak. Burada ne bileyim böyle bir şeyler olacak. Mesela ben burada PSG'ninkini de vereceğim. Hamsındaki buradaki Champions'a Yadına gelenler düşür. Burada Galatasaray'da. Osimhen. Dostlar, Ben o Chelsea avariyet devam eləsəydi Petr Çexi çarpmaq istəyirdim. Dostlar elə çıx yaxşıdır ama mənim klubumdur burada. İndi burada Harry Kane görürük. Dostlar Harry Kane kartı məncə dəyər. Kim hücumunu dəyişmək istəyirsə, yəni qəşəng bir şampiyonlar etkinliği haqqında, yəni sizin tuta bir 8000, 9000 belə bir puzzle varsa, məncə Harry Kane. Keşke kardeşimi bir dənə. Şimdi bir dənə əlləmə də. Bir dənə əlləmə. Sən şimdi Harry Kane kartı məncə dəyər. Yəni yıldız bilet öne çıxsın. Hə dostlar, elə siz onu da göstərəcəyik. MLS. Dostlar, oyuna bir yeni etkinlik geldi MLS. Burada siz ne var? Evander var, Messi var, Cristiano Ronaldo var. Onu size gösterdim ben önce. Gördü buradan bakırdı. Mağazaya gir. Buradan bakırdı. uşaqlar sizə bir mağazadan bir şey göstərəcəm. Dostlar kim? İndi bir dakika. Dostlar birden buna pul vurarsınız. Yani çaşmayın da. Düz değil. Baxın bir dənə. Yani bu 20'lerin dövrü kaldı boyunda. Yox. Yani Amma dövr qalıb amma bu gəlsə bir dənə qəşəng olar. yani Edwin Van der Sar indi 122'lerin dövrü. Burada 126'da bir pul vurarıq belki. Düz değil. Ha, Belki vurardık. Amma çox bahadır. Aa, burada legendary var. Elə mən gəlib bunu elə yarısını Kaka kutusuna vurmaram. Ya da niye Kaka kutusuna draft almaram. Bax burada Osman Dembele var. Ben gösterdim. Hele yanındakiler var, hele bitmir. Salah burada olmalıdır. Yok abi buranın en bahası diyesen şey. Vitinyadır. Burada olmadı dikkat. Ama yani bana göre değmez. Ya birdən əliniz çaşıb buna basarsınız. Buna dostlar buna da vermiyor. Buna da değmez. Yani bak görmüşsünüz. Bu nədir? Yani draft almak olma. 8 Aa, yenə zəbi. Bak. Gerisi pointi nə olur? Burada neçə deyir? 6000. Düz değil. 6000 FC point sen yine mi? Bax burada görə nə verir? Ha, buradakilerden iyisini. Yo, görə neçə puzzle verir. Ay 100-500 de yani arası. Kafulinga. Amma buna atma dəyər, amma bu puzzle üçün Değməz, olar. değməz. Puzzle üçün dəyər. İndi öne çıkanı baxaq. Onun yenəsi burada vurun. Bunlara vurun. Ha bak 3000. 2 tane bundan tutan. 3000 bir bundan alsan bir de bundan. 30 draft bunu. Bir tane bu ondan alırsan. O sana 40 draft. Düz değil. He da. Onun yenəsi çoxlu pullarınız varsa de bunlara vurun. Yani indi biz vurmaya da değmez çünkü dostlar biz pulsuz tabii yani pul vurmadan kadro kurur. Onsa pulda istemiyoruz bu hesaba. Yani
Bir sözlə yəni 122'lər gəlməli. Pullara basmaya vurun. Ya Draftlara vurun. Kutulara vurun. İndi dostlar, sizə belə bir şey deyim. Əslində bugün nə? Əslində bizim nə etkinliyimiz gəlməli idi? La Liga. La Liga. Gelmedi. Burada bir problemliyi var ki, La Liga gəlmədi. Bilmirəm La Liga nəyə görə gəldi. Əslində La Liga'nın pulcuru gəldi. Amma o da dəyməz. Çünki bunların neçə genli? Kartlar neçədir? 119. 119'da bir Bunların gelin. etkinliği en arkada kaldı. Utat, mutat. Yani bunlar ona da değmez. Yani bunlar 122 vəziyyətdə eləməliyirlər. Bak. Liga. Əslində amma ha burada Osman Dembele, Membele. Mən bura deyiblər. Bura değer. Çünkü burada çok güclülerdi hamısı. Məncə dəyər əslində. Ama o yine burada Əslində aslında bunu 126'lar getirseydiler burada. Baba 122 olardı ama 126 olsaydı bir geride burada bir kaldırırdı. seçimimiz də var. Osman Dembele, Vitinha. Nuno Mendes və On draft. Ondra. Ama bunlar hamısı 122 olsaydı, bunu 126 eləsəydilər, biz bunu pulmayı Hansı dəyərdik. seçərdim? Mən Osman Dembele. Mən də Vitinha deyərdim. Vitinha Nuno Mendes. Yoxsa Ondra. Ondraftda değmez. Vitinha, o yerə futbolçu seçmək daha dəyər. On draft nədir Dostlar, ki? indi sizə bir şey deyim. Ondraftda bilmirəm. Siz bəzən sizlər Ondraft. Dostlar, bu havuz aslında 70 idi. Mən neçə günlər oldu artıq. Günlər yox, aylar oldu ki üstündən ki baxın, elə belə ki bizə vermir. 121 vermir. Tek 118, 112 Yəni dostlar, verir. bilə-bilə də buradan da atmıram. Buradan niyə atmıram? Çünki burada Tiba Kurtu açır. Mən Tiba Kurtu'yu necə qoya bilərəm kluba? Düz deyil. Burada çünki Valverde var. Valverde heç olmasa kluba girə bilərəm. Deyim mi? Toni Kroos da gider. İndi kim dəyişir? Tuta Valverde mənə düşdü. Kim dəyişir? Ya Marquinhos gecə ya Gündoğan gecə. Gündoğan geçse daha sərsən olur. Gündoğan mən istəmirəm bu Marquinhos getməsini. Burada bir nə kartı görürük? Maldini. Sizə gəlin dostlar bir Maldini'nin də Bir tane dayan. Ay, elleme. Hiç. Hadi. Kulübe gir. Girik. Bak buna bak. 30 antrenman. Gəl bir bilgilərə tıklayın baxın. Baxın bilgilərə. Yəni bu kart Heç yəni almamışam ha mən. çarpmışsan. Yəni mən çıxartmışam. Yəni mənim şansım nədir? Santrafora mı olsa da bilinir. Oynaya biləcək. Sol beke bir tane koy. Sol bəkdə qoysam elə qalıram cəmdə. Sol bəkdə belə də 125-də qalıram. Ama görsen ne Bu koyabilir. istəsə burada da oynaya bilər. Bunu verərik, bunu da verərik. Gördüm, alın. Bunu belə də qalsın. Ya bizə Tiba Kurtu əslində düşsən dəyişəmir. Əslində Dembele seçsək, Dembele nə dəyişiblər ya. Peki buna pul vurmağa dəyər. Yoxsa yox. Ya da vurmayaq. Bir tane dayan. Bir tane dayan. Buraya giririk. Buraya. Sen futbolcular alacağım. Sen Dembele'ni 30 seviye eləyək. Lazım məncə deyil. Onu Lazımdır. Bu videonun sonrasında eləyər. Yaxşı. Yo. Doğru Bu düzgün videonun biraz gücü olsun olsun. eləyər. Çünki videonun biraz... Ne dostlar sizə Maldini kartlarını görsədim. Düz deyil. Maldini karta dəyər səncə? Dəyər. İndi oyunda 125'dən tabii indi 125'dən bu son günüydü. Mən atırdım tabii. O zaman premiumdan atmırdım. Çünkü bir tane attım. O da ne için? O da az kalmış. 14 İnşallah kalmıştı. yazarsınız ki FIFA'da neçə gelsiniz. FIFA yok fıcı. Dostlar gördüğünüz gibi burada Utotin, Icon kartımızı görürük. Buna değer mi? Bilmirəm. 120'liyi dəyər. Bilmem değer de bilər əslində. Amma Ama 91 şutdur da. ama bunun presleri yoktu da. Ya playstyle olması da olur ama bunun şutu bir azdır. Yani şuta göre değmez. Değer ama şut yaxşı azdır. Bu kadar niyedir. Ama ben bir de 119'un bunu bastı ama defansa basa bilmedi. Bence en yaxşı kartı budur. Ama buraya kadar bastı. Ama əslində düzdür. Bir saniye. Maliyan defansifdə axı. Defansif qol atır. Yox. Defansif da topu qoruyor. Bak tek de fiziksele kadar defansa basa bilmedi mənə gəlmədi. İndi Maldini'nin özü, indi qardaşımın bir də klubunu. Aradaki bir farkı gör. İkon. 117 ile 120. 120 Maldini koca gösterdi. 117 ise Cavan. Çünki biri cavan vaxtı, biri də şeydir də. İndi.
Budur senin kadro. Hı. Kardeşimin kadrosu. Tıklayayım. Tıkla. Aktiv. 11'liyi göstərirəm. Belə bir şey. Dostlar, o bir videoda cəhvərlən gələcək. Bir 400, bir 300 min, 200 min cəhvərlən girərik videomuza. Onda draft videosu çəkərik, yaxşı? Ama draftlar bir 120 draft. Sən mənim tavsiyəm kimlərə dəyiş? Deyim, bu son dəyiş. Ona heç əl vurma belə. Davies ola bilər. Sara da ola bilər. Günə doğan Peter olar. Netter qəşəngdir məncə. Alex Payne əl vurma. Alex Embolo'ya əl vurma, yaxşı? Yalnız Embolo'ya ələnməyəcək. Alex'e də dəymə. Dəysəm Embolo'ya ama 120 alaram. Mbappe alaram. İndi 120 ala bilmir axı. 122 alardım. İndi dostlar bilmirəm, o bir şeydə görevlər elmək istəyirəm. Görevlər eləyib bura bir video bir 200 min, 300 min cəbdən girmək olmaz. Girərik də. Girək. Amma UFC 27 mobile girəcəyik ona. Düz deyil. Hə. Yəni ana hesablarımızı dostlar maxlayırıq. Yəni bir iki həftə gəlməyəcək istifade. Onsa dostlar bəlkə elə mən fikirləşirəm ki, şampionlar etkinliyi məncə bitəcəyi günlərində gələcək. Çünki şampionlar etkinliyi neçə günə bitir? 10 gündən sonra bitir. Mənim ağlım belə fikirləşir ki, ağlım indi təbii yox, həm məncə elə deyil. 10 gündən sonra var ha. İndi şampionlar etkinliyi nə vaxt bitir? 10 gündən sonra. Bu şampionlar etkinliği bitirsə kim UFC 27 gəlməli deyil mobile. Yani bence UFC 27 mobile'da. Ama hesap geçse biraz pis olur. Ya hesap geçmeyecek. Sıfırlanma olmayacak olsa. Videomuzda dostum ben olsa videoya girəndə dostlar bir 50-60 min cəfvə Şahap bizim puzzle'ımız çok zor olsa ya Marcelo olabilir. Dostlar puzzle'larımızı yığacağıq. Təbii puzzle'larımızı bir neçə video yığacağıq. Neçə bir video yığıb bir dənə qəşəng fikirləşirəm ki, qəşəng bir Depirlo ya da Barzak Andre Pirlo. Andre Pirlo alarıq ya. Ya da nə bilim buna. Yəni bir dənə 121 olsun da ikinci klubumuzda. Düzdür. Sevdi Deyik var. Sevdi Deyik. Aslında Hacı alarıq ha. Hacı qəşəngdir. Ama Kravitskali'ye geçen sol kanadı değişirsen 126 olar sol kanadı. Schneider olmur. Depirlo olar. Ama Petr Çech olar da. Durur. Ama Desailly de olar da Desailly. İndi dostum mən yığacağım da təb puzzle-ımı yığacağım, təb baxacağım da indi. Bəlkə Chelsea aldım promo yəni. Çehelini de. Onu. Çünki defansivimi dəyişmək üçün. Çünki Kalu istəmirəm qalsın artıq. Yəni Kalu bəlkə dəyişsəm bəlkə gəl mənə 125. Yox Kalu da. Orta solum var, orta saham var. Bizi sağ orta saha lazım. Desantr. Sağ orta saha. Əslində necə idi? Əslində bu oyuncular sağ orta sahasına tapacağım. Yəni şampionlar Ama yerine sahne alabilirseniz sahne almak olar. Doğrudan. Ha, sahne orta sahada da. Doğrudan. Sahne var əslində. Daha tasarıylı 119 ucuzdu. Sahne yazdım. Sahne yazmışsın. Sahne yazdım. Görüm çıxacaq sahne. O şampiyonlar yaz 19 gen yaz çıkacak. Bırakın. Şampiyon seçkin. 19 Aşağıda sahne. Diego Larry Sane'ye bakacağım deyəndə Larry Sen. Sanesini qəşəng var ya. Amin Sane'ye bakacağım. Dostlar videomuzu Orta sahada. onda videomuzu bağlayaq. Eğer 6000 puanlı olsa sahne alabiliriz. Ben Marcelo alacağım dostlar. Dostlar onda videomuzu bağlayırıq. Etkinlik. Abone atıp like atmayı unutmayın. Bəli, ana hesabımı indi maxlayır. Onsuz da ikimiz hesabımızda cəbbələrimizi katacağıq. Bir dənə ən birinci qardaşımın hesabında draft at. Sonra ana hesabıma draft at. Bəlkə indi bir dənə draft ataq. Əslində ata bilərəm ha. At. Bizə necə? Amma indi bilmirəm, xərcləməyi də istəmirəm. At. İndi bax, Futbol Center'a gidelim. Futbol Center'da ne var? Bir şey görsəsin. Burada ödüller var, düz değil. Ödüllerde ne görürük burada? Draft ve 120. Ya draft alacağım ya da bunu yapacağım. Draft alayım.
draft aldığımda. Məncə draft. Bəlkə bu videoda qızıl yandırarsa, yəni rekord qırarıq da, yəni. Kızı yandırıp balet. Bütün En az draftım. Petet at. Peki mən bu atmaq istəyirəm. Burada qaşın. Burada qaşın. Onda at gitsin. Var. Bunun içiydi. Dostlar, yəni Her şey bunun içiydi. yəni 20 dənə qaldı. Yəni boş-boşuna vurduq. Düz deyil. Ben. Dedik ki, yəni heç olmasa bəlkə dedik ki, bu dəfə heç olmasa qızıl yandırarıq bu videoda. Dedik bir rekord qırarıq amma rekordumuz alınmadı. Onsuz rekordumuz o bir videoda alınacaq. Onu sağ olunuz. Like atıp Abone abone olmayı olmayı unutmayın. Unutmayın. Sağ olunuz.